Mən hazırda Meydan restoranının Neftçilər filialındayam. Sizi burayla tanış eləyəcəm. Xoş gəlmisiniz. Avtomobil saxlamaq problem deyil. Gördüyünüz kimi yerimiz çoxdur. Məkanımızın həyəti çox genişdir. Sağ, sol hamısı kabinetdir. Başlayaq soldan. Bu tərəfdə taxta kabinetlərdir. İndi kabinetlərdən birini sizə göstərəcəm. Məsələn, bu kabinet. Burada rahatlıqla 4-5 nəfər oturub dincələ bilər. 4 nəfərlik kabinetimiz 3 ədəddir. İndi isə keçək daş kabinetlərə. Bu isə daş kabinet. Gördüyünüz kimi daş kabinetlərimiz həm geniş, həm rahatdır. Bu cür daş kabinetlər 8 dənədir. İndi isə böyük taxtalı kabinetlər göstərirəm sizə. Gəlin. 8 nəfərlik taxtalı kabinet. 8 nəfərlik taxta kabinetlərimiz 3 dənədir. Və bir ədəd 15-16 nəfərlik kabinet. Yəni bu kabineti görmək lazımdır. Tərifləməyə ehtiyac yoxdur. 15-16 nəfərlik kabinetdir. Kabinetlərdə həm televizor, həm də YouTube var. Bura əziz izləyicilər, VIP banket zalıdır. Hal-hazırda 25-30 nəfərlik burada banket etmək olar. Bu kabinetin içərisində sanitar qovşağı da var. Bu isə ikinci banket zalıdır. Təxmini 40-50 nəfərlik zaldır. Nəzərinizə çatdırım ki, hər iki banket zalında kolonka və mikrofon verilir. YouTube-a qoşula bilərsiniz, istədiyiniz mahnı qoşub əylənə bilərsiniz. Ünvan: Məhsədi Gəncəvi küçəsi 11, Zəngi liseyinin düz yanı. Neftçilər metrosundan cəmi 2 dəqiqəlik yolda. Həcci meydandadır. Gəl də.